رب العالمين يا رب العالمين يا بسم الله الرحمن الرحيم وصلى الله على محمد وآله الطاهرين اعوذ بالله من الشيطان الرجيم وقل رب ادخلني مدخل صدق واخرجني مخرج صدق واجعل لي من لدنك سلطانا نصيرا جيت مش bu tərəflərin məkkə müşriklərinin təxribatdarı ne peyğəmbərə qarşı islama qarşı o xudud. Əvvəla ular istidilər peyğəmbərliyi külləndansınlar, çünki peyğəmbərlik yoxdur. İkinci mərhələdə peyğəmbərlik olsa da sən peyğəmbər değsən, səndə bu səlahiyyət yoxdur peyğəmbər olasan. 3-cü mərhələdə çi peyğəmbərdə tamah yarasınlar, onların xeyrinə danışsın. Dini xalislikdan təhrif eləsin. Əlbəttə bu o zaman ola bilər çi peyğəmbər daha məşhurlaşıbdı. İsteyirlər peyğəmbərin təsdiqin olsunlar bu təparəslığa nisbət. 4-cü mərhələ peyğəmbərə ixraj eləmək şəhərdən çıxartmaq. Bu mərhələlər içi model ola bilər. Bir budur ki, boyuna ola zaman-zaman. İkinci budur ki, bölmə ola, iş bölməsi ola. Bəzi qruplar bu işə görələr, bəzi qruplar bu işə görələr. Cə dünyada iş bölməsi haqqın əleyhinə çox olar. Allah mutaal çare yolunu belə bildi. Buyruq: Əvvələn namaz qıl, ibadat elə. İbadət səni möhkəmlədər. Vaxtı möhkəmləşdün, bu ictimai, bu nizami, bu hərbi problemlərin həlludur. İxrac məsələsi həlludur. Onlara meyl eləmək məsələsi həlludur. Onların töhmətləri, onların sözlərinin qarşısında dayanma məsələsi həlludur. İbadət elə. Əgəmis salat Ki, geçmiş ayə idi. İkinci çarəsi də budur ki, dua ilə أهل dua ol. Bizlə əlaqəni kəsmə. Əxtib أهل dua oldun. Dua səbəb olarsan möhkəm olasan. Dua səbəblər ruhun bizə bağlıdır. Özü də duanın məzmunu da təəlimdir. Həm duadə və ayə həm təəlimdə. Gül de. Debirdə bu məna idi çə. Yəni fəqətdir. Bəzi cümlələr var ərəb dilində mənası fəqət demaqdə. Ayə var Quranda: "Məyəlfəzun min qulillillə lədəyhi rəqibun ətid". Gaf surəsindədir ki, heç nə danışmasuz, məcər onu mürəqib var, ona şahid var, bir mələy onu görür, yazır. Danışmadan söhbət atsəramaq burda danışma məqsəddə hər nə danışırsuz bu yazılır. Yəni hər nə görürsüz, hər nə danışırsınız, hər nə davranışınız var, burda qoldan məqsəd əqidəndə tur, davranışında tur, işidə tur. Burda qol nə bu məna idi? İşdə danışıqdı. Qol yəni həm danışıq, həm e, iş, həm davranış. Nə deyici bəzi ailələrdə məsələn Allahumutal burur başqalarının malını yeməyin. Yemək burada bu deməcəyik ağzınızla yeməyin. Elə başqalarının malını əlinizlə də toxunmayın. Başqalarının malını başqa vasitələrlə də toxunmayın. La ta'kulu amwalakum acl burda kinayə mənasındadır. Yəni haram yeməmək nə budur? Fəqət bu ağzından. Yəni harama yaxınlaşmamaq, harama toxunmamaq. Bəs qol Yəni varlığı ilə bu sözüdür. O duayıçı məqbul olar. O duadçı insan öz hali ilə, öz içəridəki hazırlığı ilə istəyən. Əgər içəridəki hazırlığı ilə istəsə, həçmən məqbuldur. Burur gol bunu dey həm dili iləndə, həm hazırlığı iləndə həm varlıqın hazırlığı iləndi nə sözüdi bunu buyur ki rabb edhılni mutxalisedkin allah məni daxil elə necə daxil elə sidqdan sadiqana girim hər işə girirəm düzluğla girim mutxalisedkin bir mənası məsdərdir sadiqana girmaq doğruluqla girmaq Bir də budur ki, ism-i məkan məna elə yaq Ərəb dilində dediyi e, terminlər əsasında, yəni o yer səddg yerinə məna apar. O yerçi, o yer düz yerdir, batil deyi, səhv deyi, ayri yerdə o yerlərə məna daxililər. Girim paç yerlərə, paç məclislərə, düz mərkəzlərə, düz müəssisələrə, düz evlərə paç yerlərdə qattım atam məni pax sadiq cəsinə daxil elə girəndə niyyətinlə sadiq niyyətnən girim ya öz paç yerlərə mənə daxil elə və axrəc di mukhrijəsətki məni bir girdəndə xaric eləsən orda sadiqliklə xaric elə çıxanda da sadiqliklə doğruluqla çıx pisra insanlar var. Pis niyyetlə girlər, pis niyyətlə də çıxarlar. Girişləri də günah olar, çıxışları da günah olar. Bir şəhərə gəlirlər günahla, o şəhərdən də çıxarlar günahını. Bir işə girəllər günah qəsdinə, pul yığmaq qəsdinə, haram yığmaq qəsdinə, rüşvə yığmaq qəsdinə O işdən də çıxan dələ o niyyətlə çıxarlar başqa işə girənlər. Bəzi işlərdə rüşvət üçün çox olar. Görəsən pul verəllər, girsinlər o işə, tar rüşvət yığsınlar. İndi vaxtı qutuldu o işin zamanı mövsümü, o işdən çıxarlar, yenə başqa işə bu xatirəti yenə çox haram pul yığsınlar. Bunlar həm pis jirildərlə o işə, həm pis çıxırlar. Həm ağbətdəri pisdir, həm avvəlləri pisdir. Pisray insanlar var, belə deyillər. Əvvəlləri pisdə olsa, ağbətləri xoşdur. Görəsən pis niyyətlə girmişdilər, amma ortada tövbə deyəllər, ağbət-bəxir olalar. Məsələ Hurr cinin, Hurr pis niyyətlə gəldi Cərbəlaya. Gəldi Cərbəladə Əmmə Huseynin qarşısını alsın, amma xoş niyyətlə çıxdı. Muxrəc-əsidqinən Cərbəladan çıxdı. Cərbəladan, Cərbəla torpağından vaxti e, Pərze xalamına getdi, bu getməyi xoş getməyi idi. Və hoidi ki İmamə Seinin duası ilə getdi. Pisra insanlar da həm girişləri xoş idi, həm girişləri sadiqdi, doğrudur, həm çıxışları sadiqdi, doğrudur. Həm bir işə alatsalar Allah niyyəti ilə oşub başlayıblar, həm ortada da niyyətləri də əyilməz. Çox məşhur oldular, niyyətləri də aşınmaz. Görəsən bir nəfər Cəlil məsələn din dərslə oxuyur. Məqsədi budur ki, din dərslə oxumaqdan insan olsun, Allah diyan adam olsun, öz vəzifəsini bilsin, bu əvvəli xoşdur. Ortada indi məşhuruldu, bəzən çaşır, bəzən şöhrət biləsini çaşdırır. Yo, o içə şöhrət də çaşdırmıya, o içə post e, stol da çaşdırmıya, o içə məşhur olandan sonra haman o qadimçi niyyəti, paç olmaq niyyəti, təmiz olmaq ilahi vəzifə, əsasən də yaşamaq niyyəti qalsa, bu həm mödxələ sədgəndə girişi sədgənəndə doğruluğundadır, həm moxracə sədqən çıxışı da doğruluğundadır. Deyir, dua elə bilənç olsun. Həm girişim düz olsun, həm çıxışım düz olsun. Düzdür bu ayə 70 ayələrinin دوامان دا بیر نمونه سه ده مچهدن چخماخ و مدینه جیرماخ ده چون من وقتی مچهدن چخم، صادقانه چخم، مدینه جیرم، صدق ننجرم məqam mahmuda mən verirlər mənə bu məqam mahmud mudxaləs etgin olsun mən əvvəldə də məqam mahmud şefaat məqamı mənə nəsib olur mən paç niyyətləm ordan nazil olanda da da ordan exrad yoxdur məqamı mahmuddan çıxmıram eşiyə nazil oluram ordan yenirəm dünya həyatında da cinə muxrecə etgin mənzələs etgin olsun Baş məqsəd budur ki, insanın bir iş görəndə də paç niyyətlə başlasın. Bir işi davam edəndə o işin axırında da paç niyyəti olsun. Bu Allahu Taala peyğəmbərə burur bu gün istə. Bəzi insanlar danışıqları islamidir. Amma bəzən fikirləri islami dey. Danışıqları budur ki Mən Allaha şücr edirəm. Müslümanam. Danışıqları budur. Amma içhəridə təfəkkürlü budur ki 40 il zəhmət çəkmişəm bu yerə çatmışam. Daha Allahın tövfigi unudulur. Allahın fəzli unudunur. Eyni qarun kimi fikirləşir. Qarunda Musa'nın qarşısında ki Musa Allahın əmri ilə buyurdu ki zəkat ver, sadəqə ver, infaq elə. Dedi mən özüm zəhmət çəkmişəm. Bunlar mənim öz əlimin zəhmətinin nəticəsidir, məhsuludur. Bu fikr Qarunə fikr edir. İnsan bəzən Qarun kimi fikirləşər, müsəlman kimi danışar. Mən müsəlmanam, amma içəridə təfəkkürü budur ki yox. mən 40 ildə özüm zəhmət çəkmişəm bura çatmışam. Heç kimə e, bağlı olmamışam. Allah da onu udulub həyatında. Onlarçı bunun həyatında haqqı var idi bu bu yaşa çatıbdı. Bu bu səviyyəyə çatıbdı. Bu məlumata çatıb hamısı unudulur. Bu qavruni fikirləşməkdə İslami danışmaqdır. Bəzi insanlar əlavi dilər, əmavi fikirləşəldər. Əlavi danışarlar. Mən əlişi şey əsiyim. Vəli kinə təbəqət millətçilik danışmaq, bunlar əməvi fikirləşməkdir. Əməvidir, bəniüməyid çəldə ərəb ilə əcəmin fərqini, çəldə başqa fərqləri qoymağa. O adam çə millətçilik fikri ilə danışır, ələvi fikr ələvi danışır, bəniüməyə fikrindədir. Pass insan həm cərah mudxaləsədge nullah həm mukhreca sədkin ola həm bir işə başləndə sadiq həm bir işdən qutulanda sadiq bir işi tamamlayəndə sadiq nə əvvəlində pis niyyətləcədir o işə nə axırında pis niyyətlə o işdən çıxa və ağibət-bəxeyrəlığa aldan verə davamında burucu vəzəllimin lədonça sultanın nəsira Bəzi işlər fərdi işdir. O fərdi işlərdə faqat bu lazımdır. Adam xoş niyyətlə başlayə, ağqibət bəxir dolu. Amma o işlər ç istimayıdi. Başqalarının hidayəti də o işdə vardı. İslamın qələbəsi də o işdə məqsəddi. Qeyrəz bu üçün mən xoş niyyətlə başlamalıyam. Axıracan xoş niyyətim olmalıdır. Ondan əlavə Mən gerə Allah tərəfindən bir sultanım dolu, dəlilim dolu, sübutum dolu. İctimai istirəm istəyir, başqalarını başa salım. Deyir Allah, mənə bir ikinci bir şey də ver. O da nədir? Menlédonca öz nəzdindən mənə sultan ver. Sultan Quranda çox elmi sübutlara işlənər. Yəni iki növl sultan var. Bir elmi sübutdur ki ilm alamında başqalarını qəlib olsun, başqalarını qane eləsin, başqalarına hidayət eləsin sultandır. İkinci sultan da əməli qudrətdir. Cinsanın qudreti olsun. Bu qudrlə ilə İliyəbizim başqalarının təxribatlarının qarşısını alsın, başqalarının e, e, İslam əleyhinə hərəkətlərini müdafiə eləsin. Onlara nə nisbət difa oluns puruci Allah mənə öz nəzdindən sultan ver ki mən bu saltanatla bu elmi qudratla ya bu fizici qudratla eliya bilim insanların hidayətini öhdədar olum. Bəs həm ruhumu təmizdə ruhi zəhdən düzgün niyyətim olsun içəridə. Bir işi başlayəndə də düz niyyətlə başlayım, bir işi qutarıanda da düz niyyətlə qutaram. İkinci cəhətdən də sənin tərəfindən mənim bir sübutum olsun, qəna edici sübutlarım olsun ta insanları rahat hidayət edeyim. Həm elmi qudratım olsun, həm fiziki qudratım olsun. Albette o sultan içə nəsirə. İcəcür saltanat var. Bəzi saltanatlar var din terminində sultanan gahira o elmi qudrat adamın özünü də təsir altına qoyar onna deməcdi yəni səbəblər özündən çıxsın insanın bəzən fiziki qudratlar bəzən elmi qudratlar düşər nə yola düşər bu yol açı firon dire qad aflah alyum mena taala Bu gün o adam qalibdi, çünki oca qüdrəti vardı. Mən sizin qüdrətli bir padşahuzam, mən sizin böyük Allahuzam. Çünki hər şey mənim əlimdədir. Bu insanın ki, əlində qüdrət var, istər fiziki qüdrət ola, bəzən də mümkün bir insanın əlində elm ola, və o elm özünü çaşdıra. O elm səbəbü ilə qayışlıq gelsin. O elm səbəbü ilə pəhilsilik gelsin. O elm səbəb ola başqalarını sit görsün. Mütecəbbir olsun. Bəzən fiziki qüdrət də səbəb olar insan özünə itirsin. Daha ya, hər kim qarşısında var aradan aparmaq fikrində olsun. Haqq-batil marağı dəy, marağı budur ki mən mənim qüdrətim. Qurur yox, mən öcür qüdrət istəmirəm sənin tərəfindən. Sultanə Nəsirə O qudratı çöməyə dicən olsun dinivə, və mən o qudratla dinə çöməy eləyim. Na o qudratla özümü diktator eləyim, na o qudratla özümü iqaist eləyim. Bəzən bəzi vasitələr insan diqqət eləməsə özünə olar hicab. Bucə hədislərdə var, "Əl-ilmu huval hicabul əkber." Bucə ayədə var, "İnən insan layitqa anra ohustaqda." İlm böy hücabdır o hədisin mənası. Ayinin də mənası budur ki, insan özünü müstəqni bilsə, özünü ehtiyacsız bilsə toğyan eləyər. Bunlar nə üçündür? Bunlar bu üçündür ki, o içə əlində var, o əlindəçini çöməyədici görmür. O əlindəçini vasitə özünü təmizləməyə, dinini kömək etməyə görmür. Onu özünün böyütməsi üçün vasitə görür özünün ehatə dairəsini çoxatmaq üçün vasitə görür. Buna deyirlər sultanın qahira. Bir səltənətdir ki, bu səltənət buna qalibdir. İnsan gerə ilminə qalib ola, insan gerə qudrətinə qalib ola, özünə hökumət eləyə. Nəncə qudrət buna hökumət eləyə, ilim buna hökumət eləyə. Əgər əcr olsa insan çaşar. Elm səbəb olar insan başqasına çiçik görsün. Qüdrət səbəb olar insan haqqı batili e, diqqət edəməsin, hər kəs bunun qarısındadır ayaqlasın. Buyur Allah, mən səndən bir qüdrət istəyirəm. O qüdrət Nəsirullah çöməyidici ola. Pəs həm dua elir ruh bu ýüçü Allah, mənim cirişim bir işə əlatiram, paç niyyətlen əlatam. Bir işi tamaman axıracan paçis niyyətlə davam edərəm. İçərim düz ola. Bir o vasitə mənə ver ictimai işlərdə, o vasitə elmi sübutlar ola, o vasitə fiziki qüdrətlər ola. Bunları da ver sənin dinini çöməyləməkdə mən bunlardan istifadə edeyim. Həm qanədici elmi sübutlarım olsun, həm fiziki qüdrətim olsun ta insanları hidayət edə biləm amma o elmi qudrat va bu fiziki qudrat çöməkh edici olsun dinə çöməkh edici olsun insanların təmiz namına nə özümü öz əlimdən halaç eləməqa assalamu alaykum və rahmatullah və bərəkət ya rabbel aləmi ya rabbel aləmi ya